Salam dostlar. Bu gün səhifədə sizlərlə sinuslar teoreminin isbatını paylaşacağam. Sinuslar teoremi məşhur və riyaziyyatda, həndisədə çox istifadə olunan bir teoremdir. Teoremi bilməyənlər üçün yazım, sonra onun isbatını verək. A bölünsün sinus alfa, B bölünsün sinus beta = C bölünsün sinus qama bərabərdir genişlənmiş formada 2r-ə bərabər yaza bilərik. İndi biz birinci halda ə, bu hissəni isbat edəcəyik, ikinci halda isə sağ tərəf, yəni sinuslar teoreminin genişlənmiş formasının ispatını yazacağıq. İsbata başlamazdan öncə birinci üçbucaq şəkil çəkək. Hər hansı bir üçbucaqdır. Bucaqları olsun alfa, beta və gamma. Alfağın qarşısındakı tərəfə bir qayda olaraq həmşə a, betağın qarşısındakı tərəfə b, gammağın qarşısındakı tərəfə isə c deyirik. Düzdürmü? İndi biz isbata keçməzdən öncə lazımdır ki, hündürlük çəkək. Hündürlük çəkirik ki, düzbucaqlı üçbucaq yaransın burada. 2 dənə düzbucaqlı üçbucaq yaranır. Və düzbucaqlı üçbucaqda sinusun tərifindən istifadə edəcəyik. Sinusun təyirinə görə, məsələn, alfa bucağının sinusunu yazmaq istəyirəmsə, alfa-nın qarşısındakı katetin, yəni hündürlüyün hipotenuza, yəni c-yə nisbəti bərabərdir sinus alfa. İkinci tərəftəki üçbucağa baxaq. Gamma bucağına nəzərən mən sinusun təyirin yazmaq istəyirəm. Gamma-nın qarşısında dayanan tərəf hündürlükdür, bölünsün sinus gamma daha dörd bölünsün a yani hipotenuz bərabərdir sinus gamma bu iki bərabərlikdən biz hündürlükləri tapaq hündürlükləri tapa bilən zaman alırıq h bərabərdir sinus alfa ikinci tərəfdən h bərabərdir a sinus gamma indi bu hündürlükləri bərabərləşdirməliyik çünki sol tərəflər eynidirsə bərabərdirsə sağ tərəflərdə bərabər olmalıdır. yəni c vur sinus alfa bərabərdir a vur sinus qamma olacaq. və burada biz tənasüb formasına keçsək, məsələn mən birinci a bölünsün sinus alfa-nı yazıram bərabərdir. Elə etməliyəm yəni ki, çarpaz vuranda bu bərabərlik pozulmasın. Eynisə alınsın. Yəni a-nın a-nın çarpazı yerdə dayanmalıdır sinus gamma, çünki çarpaz vuranda a = sinus gamma olsun. Sinus alfa ilə çarpaz dayanmalıdır e, c. Görürsüz uşaqlar, bir-birinin eynisidir bu bərabərlər. Deməli a/sinus alfa, c/sinus gamma-nı aldıq. İndi isbat edək b/sinus beta-nın da bunlara bərabər olmağını. Bunun üçün ikinci hündürlüyü çəkməliyik. Üçbucaqda ikinci hündürlüyü çəkdim. Buna da yazım bir h, h1 olsun. h1 h2 qeyd edək bunlar. İndi nə edirik? İçin qar qara ilə xəttlədiyim üçbucağa fikir verirsiz. Orda betdanın qarşısında dayanan tərəf h-də h1 h2 oindeksləri yazmaq ehtiyacı yoxdur. h-ın c-yə nisbəti bizə sinus b-danı. Düzdürmü? h-ın c-yə nisbəti sinus b-danı verir. Eyni qayda ilə aşağıdakı düzbucaqlı üçbucağa baxaq. Burda deməli h-ın, yəni hündürlüyün b-yə nisbəti verir sinus q-nı. Bunu onsuz da yazmışdıq birinci tərəfdə də. İndi yenə burdan hündürlükləri tapırıq. C sinus beta olacaq. İkinci tərəfi isə B sinus gamma. Eyni ilə birinci tərəfdə getdiyimiz kimi buranı da bərabərləşdiririk. C sinus beta = B sinus gamma yaza bilərik. Və bunu da tənasiy formasına keçsək Məsələn mən C-ni yazıram. C məxrəcə sinus qamma yazırıq, çünki hər tərəf sinus qamma-ya bölürük və burada çarpaz elə formada yerləşdirməliyəm ki, bizə vuranda yuxarıdakı bərabərliyi versin. Sinus qamma ilə çarpaz B-ni yazmalıyam ki, B sinus qamma versin və C ilə çarpaz sinus beta-nı yazmalıyam. Deməli biz nə almışdıq? A bölünsün sinus alfa bərabər C bölünsün sinus gamma aldıq və C bölünsün sinus gamma da bərabər B bölünsün sinus beta olduğuna görə biz aldıq ki, A bölünsün sinus alfa bərabərdir C bölünsün sinus gamma bərabərdir B bölünsün sinus beta. Bu bərabərliyin birinci tərəfini isbat etmiş olduq. Baxın aydın görünür. Bunları bərabərləşdirsək üçü də bərabər olur. İndi keçirik bu sinuslar teoreminin genişlənmiş formasının ispatına. Yəni tutaq ki, hansısa bir tərəf a/sinus alfa bərabərdir b/sinus gamma, üçünü də yazım. b/sinus beta daha doğrusu c/sinus gamma bərabərdir 2r. Er. Birinci tərəfi isbat etdi, ikinci tərəfi isbat edədik. Bunun üçün bir çevrə çəkək. Çevrə xarici çəkilmiş çevrədir, uşaqlar. Daxilində hər hansı bir üçbucaq var. Üçbucağın bucaqlarını adlandıraq. Yenə də. Fərqi yoxdur necə adlandırırsınız? Amma tərəflərini qoymaqda fərq var. Yəni qamın qarısındakı tərəfə c, alfa qarısındakı tərəfə a, beta qarısındakı tərəfə bir qayda olaraq b deyilir. İndi burada nə etməliyik? Çevrənin ölçüsünü göstəririk. Mərkezdən tərəfə perpendikulyar çəkirik. Və çevrədə belə bir xassə var da, bu perpendikulyarı uzatsam radius olacaq. Radius əgər vətərə perpendikulyarsa, həmin vətəri yarıya bölür. Əgər C vətərinə perpendikulyar çəkmişəmsə, burada C bölünsün 2, C bölünsün 2 tərəflərini almış olaram, düzdürmü? İndi nə edəcəyəm? İndi mərkəzdən Tepe nöqtəsinin birləşdirici üçbucağın bu bizə verir xarici çəkilmiş çevrənin radiusu, düzdürmü? Və biz nəyi bilməliyik? Daxili bucaq burada qammadsa, qammanın sərkəndiyi gövs iki qamma olacaq, düzdürmü? Və bu iki qammadsa, baxın burada radiusu da çəkirəm. Burada alınan 2 dənə bucaq bir-birinə bərabər olur. Elə bil 2 qamma yarıya bölünür. Qamma, qamma qalır. Düzdürmü? İndi burada içərin xəttətdiyim üçbucaqda yenə sinusun tərifini yazsaq, baxın bu üçbucaqda sinusun tərifini yazsaq nə yazacağıq? C bölünsün 2-nin r-ə nisbəti bərabər verəcəy bizə sinus qamma. Çünki mən qammanın qarısındakı katetin hipotenusa nisbətini yazdım, düzdürmü? Və burada 2-ni məxrəcə salırıq. 2R er, bərabərdir sinus gamma olur, düzdürmü? Və burada da çarpaz vursaq 2R er vurulsun sinus gamma bərabərdir C. 2R-i tapsaq C bölünsün sinus gamma. Deməli isbat etdik. Baxın. Bu isenni isbat lazım idi və sinuslar teoreminin hər iki forması isbat olundu. Belə əziz dostlar, əgər sizin üçün maraqlı olduysa, bunu rəylərdə mənə bildirin. Bildirin ki, məndə isbatların davamını sizinlə paylaşım. Hələlik dostlar, sağ olun.